Artıq demək olar ki, çox az vaxt qalıb. Yəni yolun çoxunu gəlmişik, yəni azı qalıb və hal-hazırda da çalışırıq ki, əlimizdən gələni, yəni məşqlərimizə davam eləyək. Davam eləyək deyəndə demək olar ki, bütün hazırlıqlar bitib, sadəcə olaraq yəni bəzi çalışmalar qalır ki, biz onun üstündə yəni işləyirik. Taktiki məşqlər olur. Belə deyək, döyüşlərin analiz məşqləri olur ki, hansı ki son məqamlarda, yəni olimpiya oyunlarında qalan son addımlardır deyə bilərik. Və hal-hazırda da yəni tam irəli gedərək yəni məşqlərimizi davam elətdiririk. Təəssüflər olsun ki, yəni bir neçə həftə qalmış olimpiya oyunlarına əzələmi cırdım, arxa ayağımdakı arxa əzələni və bərpa elədim, şükür Allaha. Yəni İnanıram ki, artıq yəni orada qatılanda həkimimiz əlindən gələni eləyəcək. Döyüşdə olanda onsuz da heç nə gözümüzə görsənmir. ...2020-ci ilin əvvəlini çıxmaq şərtinə, 4 ayını çıxmaq şərtinə, yəni mart ayından 2020-ci ilin dekabrına qədər biz məşq eləmədik. Məşq eləmədi deyəndə, yəni mən professionalcasına məşqdən danışıram, yəni gündə 2 dəfə məşq eləyirdik biz normalda. Həmin məşqləri eləyə bilmədik və biz yay aylarında haradasa, yəni küçədə mi deyək, hansısa parkda mı deyək, qaçışları eləyirdik. Yəni açıq havada, yəni bəzən icazə verirdilər məşq eləməyə. Həmin ərəfələrdə biraz məşq eləmişik. Qalan vaxtlarda isə yəni bildiyiniz kimi sərt karantin şərtlərinə yəni uyğun olaraq evdə otururduq və məşq eləyə bilmirik. Maksimal dərəcədə də evdə oturanda da çalışırdıq ki, bədənimizi hər hansı bir məşqlərlə belə deyək, fəal saxlayaq. Amma yenə də bu təbii ki, yəni məşqlərin və professional elədiyimiz məşqlərin yerini vermirdi və mən belə düşünürəm ki, yəni 2020-ci il tekvandoçular üçün, yəni milli komandası üçün biraz sərt keçdi, biraz da demək olar ki, tekvandoçularımızı geri çəkdi. Bildiyiniz kimi belə deyək, tekvandoda 2 dəfə, yəni 2 dənə yarış var ki, hansı ki lisenziya qazana bilərik. Yəni Avropa ölkələrindən gedir. Biri reytinglə alınmış lisenziyadır. Bu bütün yarışlarda nəticə verdikcə reyting xalları toplanır və ilk altılıq reyting xalları ilə götürür. Qalan idmançılar isə qitələri ilə. 2020-ci ilin yəni may ayında çox yaxşı formadaydım və sonuncu qatıldığım yarışdan, yəni beynəlxalq turnirdən çempion olaraq ayrılmışdım. Yəni aprel ayında bizdə əslində, yəni 2020-ci ilin aprel ayında bizdə olmalı idi lisenziya turniri, təsnifat turniri və mən ona çox yaxşı hazırlaşmışdım. Pandemiyaya görə bir il düzdür ərtələndi, amma yenə də şükürlər olsun Allahıma, yenə də yəni təsnifat turnirində finala çıxdım, lisenziyanı yəni özümə təmin elədim. Amma yenə də dediyim kimi, yəni istər-istəməz o bir il fərq var arada, hansı ki yəni məşqlər olmadı. Düzdür, bəzi idmançılar üçün bu yaxşı nəticələndi deyə bilərik, bəzi idmançılar üçün pis nəticələndi. Yəni belə deyə bilərəm ki, əgərləri 2020-ci ildə biraz da məşq eləsəydi, o birisi ki, yəni idmançımız da, yəni bilirsiniz ki, 2016-cı il Rio de Janeiro Olimpiya oyunlarında biz full sastavla çıxış eləmişdik, 2 oğlan, 2 qız ilə. Amma bu dəfə cəmi 2 yəni idmançı ilə qatılırıq, 80 kilo və 67 kiloqram çəki dərəcələrində. Yəni mən düşünürəm ki, bu pandemiya vaxtına düşdüyünə görə oldu. Çünki dediyim kimi, bir il yəni məşqsiz qaldıq və o həmin ərəfələrdə istər-istəməz, yəni bəzi idmançılar var, hansı ki, yəni istirahət ona yaxşı gəlir. Bəzi idmançılar var ki, yəni biraz məşqi buraxan kimi o onun üçün yəni çox pis fəsad göstərir və mən düşünürəm ki, əgərləri yəni 2020-ci ildə biz təsnifat turnirinə qatılmış olsaydıq, bəlkə də təbii ki, bu yəni bir müəmmadır. Yəni heç birimiz bilə bilmərik nə olacaqdı, amma mən düşünürəm ki, 4 dənə lisenziya ilə qatıla bilərdi.
Yani tabii ki her iki idmançıya göre, yani ben diyebilirim ki bütün idmançılar, onsuz da olimpiyaya yani katılan bütün idmançılar, ilk nöbede bütün idmançıların arzusu olimpiya oyunlarına katılmaktır. Katılandan sonra ise bütün idmançıların yani aynı zamanda da yani arzusu olimpiya çempiyonu olmaktır. Çünkü o idmançıların yani kariyerasında en pik nöqtə sayılır. Ve ben de öz belediyede növbəmdə və inanıram ki Milad da öz növbəsində düşünür ki, yəni olimpiya medalını, yəni qızıl medalını istəyir. Çünki artıq Milad da birinci olimpiya oyunlarında, yəni olimpiya üçüncüsü olub. Məndə də isə yəni artıq üçüncü olimpiya oyunlarıdır ki, hansı ki qatılacağam. Təbii ki, yəni təcrübə baxımından artıq təcrübəm var və artıq yəni medal qazanmaq vaxtıdır. Təbii ki, hədəf qızıl medaldır. Amma yenə də istər istəməz, yəni bu olimpiya oyunlarıdır, bilmək olmaz nə olacaq. Yenə də çalışacaq ki, medalsız qayıtmayaq. Bütün rəqiblərdən demək olar ki, 16 rəqibindən 12-sinlə yəni qarşılaşmışam. Yəni 12-sinin həm utduğum, həm uduzduğum rəqiblər var. Yəni həm belə deyək də, yəni revanş olub. Bir dəfə mən udmuşam, bir dəfə onlar udub. Yəni belə, çünki idmanda belə reytingdə yüksək olan idmançılar həmişə yəni polufinallarda deyək, final görüşlərində deyək, yəni final görüşlərində hər dəfə bir-biri ilə yəni döyüşürlər, görüşürlər və yəni hamımız demək olar ki, bir-birimizi tanıyırıq. Sadəcə olaraq düzgün analiz eləmək lazımdır, yəni döyüşlərini, rəqiblərini ki, olimpiyadada buraxıldığı cüzi bir səhvindən yəni istifadə eləmək lazımdır. Yəni olimpiya oyunları tək yəni döyüş kimi yox, həm də beyin cəhətdən yəni işləmək lazımdır. Olimpiya oyunlarında qatılan bütün 16 idmançı hamısı yəni həm titullu idmançılardır, həm güclü idmançılardır. Yəni orada zəif rəqib yoxdur. Yəni elə bir rəqib yoxdur ki, mən düşünüm ki, filan rəqib çox asandır, mən onu asanlıqla keçəcəm, amma filan rəqib çox çətindir. Xeyr, bütün rəqibləri eyni səviyyədə baxmaq lazımdır. Çünki olimpiya oyunları nə hər hansı bir beynəlxalq yarışlara, nə də ki Avropa çempionatına və dünya çempionatına bənzəmir. Yəni onlar oranın abu havası, oranın psixoloji abu havası çox yəni gərgin olur, çox dəyişik olur və hal-hazırda pandemiya zamanı olduğu üçün yəni bilirsiniz ki, çox ciddi keçəcək olimpiya oyunları. Yəni bütün testlərin verilməsi, yəni gigiyena cəhətdən, hər cəhətdən yəni çox kontrolda olacağıq və psixoloji cəhətdən biraz təzyiq o tərəfdən də olacaq. Ona görə də kim psixoloji olaraq və təbii ki, ruhən çox hazır olacaqsa, həmin idmançı da qalib gələcək. İlk olimpiya oyunlarında yəni 17 yaşım var idi və çox təcrübəsiz idim. Hətta demək olar ki, böyüklər kateqoriyasına hələ bir ilim qalmışdı, amma gənc olmağıma baxmayaraq yenə də lisenziya qazana bilmişdim. Və birinci yəni olimpiya oyunlarında rəqibim məndən 10 yaş böyük olduğu üçün mən düşünürəm ki, təcrübəsizliyimdən yəni irəli gəldi mənim məğlubiyyətim. İkinci olimpiya oyunlarında isə 2016-cı ildə mən polufinala qədər yəni yüksəldim. Polufinal, yəni yarım final döyüşündə Koreyalı idmançısına bir xal fərqi ilə yəni uduzdum, məğlub oldum və mən düşünürəm ki, orada da təbii ki, hakim səhnənkarlığı deyə hakimin yəni biraz bəli haqsızlığı Koreya idmançısının tərəf keçdiyini tutduğuna görə biraz problemlər yaşandı, amma yenə də bu dəfə çalışacağam ki, fərq olmasın da, yəni belə deyim, hakim hansı idmançının tərəfini tutsa belə mən çalışacağam ki, o döyüşü elə udum ki, inşallah heç bir yəni belə deyək şans buraxmayım nə rəqibimə, nə də hakimə ki, məni ya haqsızlığa uğratsın ya da ki başqa bir problem olsun. Demək olar ki, yəni karyeramda ən yaxşı medallardan biri deyə bilərəm ki, bir dəfə dünya çempionu, bir dəfə Avropa çempionu, eyni zamanda da iki dəfə dünya üçüncüsü olmuşam. Amma təbii ki, onlardan yəni dünya və Avropa çempionu yəni medalları daha əzizdir və əlavə eləmək istərdim. Yəni bütün idmançılar kimi olimpiya yəni qızılını inşallah ki, yəni olmasa belə olimpiyanın hər hansı bir medalını əlimdən gələni eləmişəm. Yəni bu yarışa qatılmaq üçün də və bu yarışı yəni lisenziyanı qazandıqdan sonra da bura kimi yəni hər şeyi eləmişəm əlimdən gələni və inanıram ki, yaxşı olacaq.